Salam əziz izləyicilər. Bu gün biz şorqoğalı hazırlayacağıq. İllər öncə anamın bişirdiyi o ləzzətli, kövrək, xırtxırtlı qoğalların dadını unutmamışam. Uşaqlığımdan çox xoşlayardım. Hətta kolhom, əqrəbə, hər kim yesəydi bu qoğalı çox bəyənirdi. İndi bacılarımla hazırlayacağıq. Bu gün hazırlayacağımız qoğalları da anamın qoğalı adlandırıram o qədər ləzzətlidir ki, hətta oğlum buna dünyanın 1 nömrəli qohalı deyir. Bunun üçün bizə 1 kilo yarım kərə yağı, 3 paçka san lazımdır. Əritmişik. Sananı soyuducuya qoyuruq, bir az bərkiyir, bıçaqla kəsirik, suyunu çıxartırıq. Və bir-birinə qarışdırırıq, artıq yağımız hazırdır. Mayadan istifadə edirik bu paçka mayalardan. 3 kilo unu ələmişik, 3 başqı maya. Tuzunu əlavə edirik. 3 çay qaşığı tuz. Iliq su düzədirik, hətta iliqdan bir az isti. Və xəmiri yoğururuq, yumşaq bir xəmir olmalıdır. Xəmirimiz hazırdır, qapağını örtürük, isti bir yerə qoyuruq ki, xəmirimiz gəlsin. İndi isə qoğanın içini hazırlayırıq. 1 kilo unu ələmişik. 4 ədəd yumurtanı tək-tək bura əlavə edirik, ağayla bərabər əlimizlə ovuruq. Daha sonra duz və nənisti, otuna sar kökünün içərinə əlavə edirik. Bu sizin damaq dadınızdan aslıdır qədəri. 300 qram da kərə yağıdır, xırda doğranılıb əlimizlə ovuruq. Bucuc içlik alınar. Hamırımız gəlib kamırdan kündələr tuturuq. Bir az dinləndiririk və başlayırıq yaymağa. Taxtanın üzərinə salırıq. Bir çömçədən bir az əsli, yağ əlavə edirik və fırça ilə yayırıq hər bir tərəfə. Beləcə bütün xəmirləri yayırıq və yağ yağlayırıq və ara sıra əziz izləyicilər raziana səpirik. Qeyd etdim ki, əziz izləyicilər biz 20 qat etdik, siz istəsəz 16, 18 qat edə bilərsiniz. Bu da axırıncı qatımızdır. Bunu da yağlayırıq. Nə qədər ə, xəmiriniz nazik olarsa və yağlı olarsa, bir o qədər qoğalınız ləzzətli dadlı çıxar. Və kəsirik. Bucür kəsilir, dördgünç formada. İçlikdən qoyuruq kəstəyimiz xəmlərə. Bir çay qaşığından bir az çox. Bucür bükirik, boqca kimi. Və əlimizlə yastılayırıq. qaraqlarını da səliqə salırıq. Daha sonra yumurta sarısı çəkirik və çörəyi otu səpirik. Qabaqca dan qızdırılmış 200 dərəcəli sobada 40 dəqiqə bişiririk. Bu yanada sizin sobanızdan asladır. Artıq qoğalarımız hazırdır. Çox da ləzzətlidir. Məsələt görürük ki, bu cürdə hazırlayasınız və burdan bacılarıma öz təşəkkürümü bildirirəm. Siz de hazırlayın. Hoş olsun. Videomu beğendiyseniz kanalıma abone olup like etmeyi unutmayın. Sağ olun. Allah'a emanet olun.